Çünkü ben təxmin eləyirdim ve dəqiq bilirdim ki, bunlar bizi bloklayacaklar. Çünkü bu bir dalgadır, bu bir mətbu soyqırımdır. Bu saytların soyqırımı gedir ölkədə. Bir nəfər var idi. Dedim, mən İstintaqa prosesual rəhbərliyi həyata keçirən prokuroram. Xahiş edirəm, Əvəz bəy, bizlə gəlin. Vəssalam, yəni götürdülər, apardılar, gətirdilər bura. Biz də gəldik bura nəşriyyatın binasına. Ardınca biz yuxarı qalxdıq. Nəşriyyatın binasında Əvəz bəyin ofisində axtarış həyata keçirdilər. Və axtarış keçirilərkən də qapını bağladılar, bizi içəri buraxmadılar. Bizi hətta həmin mərtəbədə dayanmağa qoymadılar, aşağıda saxladılar. Bu